Salam, hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsində 569 marşrut dayanacağına 500 metr yaxınlıqda kürsülü 3 otaqlı gözəl bir həyət evi satışa çıxıb. Həyətlə sizi tanış edirəm. Həyətin yeri betondur. Bu hissədə traq quraşdırılıbdı və mərkəzi kanalizasiya sisteminə birləşdirilibdi. Su, qaz və işıq sayğacları quraşdırılıb, xətləri çəkilib. Gördüyünüz kimi su krantı həyətə qoyulub. Və bu hissədə kombi üçün yer nəzərdə tutulubdur. Gördüyünüz kimi belə bir zirzəmisi var, qurudur. Yaxşı bir ərazidə yerləşir. Yeni təmirdən çıxıbdır. Bir maşın rahatlıqla həyətə daxil ola bilər və əlavə olaraq da bu hissədə yer qalır. İndi isə keçək evin daxiləsinə tanış edim. Evimizin qiyməti 47.000 manatla satışa çıxıbdır. Və gördünüz kimi dəhlizdir. Otaqlara dəhlizdən paylanılır. Evin hündürlüyü 3 metrdir. Yeri ümumilikdə laminatdır. Gördüyünüz kimi söyüqlü və ə, keyfiyyətli divar kağızlarından istifadə olunubdur. Evə girərkən sol tərəfdə belə bir geniş qonaq otağıdır. Hörmətli izləyicilər, İnsənədir, kupçadır. Fərdi yaşayış təyinatlıdır. Bura mətbəxdir. Bu yataq otağıdır. Bu ikinci yataq otağı. Gördüyünüz evet, kimi nə var, ara məsafəsi var. Nə isə ümumiyyə sanitar qovşağıdır. Hörmətli izləyicilər Bu ƏT ilə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun ki, satışa çıxan yeni evlərdən xəbərdar olasınız. Sağ olun, salamlar.